Qarabağda ərazi itirmişik. Qarabağ yaralıdır. Ancaq sonuna qədər döyüşəcəyik. Hər ağac üçün. Azərbaycanın siyasi hərbi rəhbərliyi cəmiyyətini o qədər zəfərli xəbərlərlə bəslədi ki, hər dəqiqə son qələbə xəbərini gözləyirlər. Bütün dünya ermənilərinin köməyinə ehtiyacımız var. Ermənilərin taleyi risk altındadır. Qarabağın itkisini ödəyə bilmərik. Düşmənlərimiz çoxdur, amma dostlarımız da var. Yetəri qədər silahımız da var. Gəlin razılaşaq ki, heç nədən qorxmayacaq. Azərbaycan qarşılıqlı güzəştlər təklifimizi rədd edir. Erməni xalqı, siz qalibsiniz. Gedin cəhbədə zəfərinizi götürün. Erməni xalqının seçdiyi hökumət bu hədəfə çatmaq üçün bir addım da geri çəkilməyəcək. Ermənilərin taleyi təhlükədədir. Qarabağı itirməyi gözə ala bilmərik. Azərbaycanda Dağlıq Qarabağın azad olunma xəbəri hər dəqiqə gözlənilir. Qarabağın süqutuna dair xəbərlər heç vaxt Bakıda eşidilməyəcək. Əmirlərə tabi olmayanlar ən ağır şəkildə cəzalandırılacaqlar. Bəli, Paşinyan bugün bax bu sərsəm danışığı ilə yenidən tarixə düşür. Görünən odur ki, düşmən daha da çox ölmək istəyir, daha çox qırılmaq istəyir. O zaman ordumuz onlara göstərər ki, müharibə davam edəcəyi təqdirdə erməni xalqı, erməni ordusu hansı aqibətlə üzləşəcək?